Ölkə ərazisindən silah və dərman preparatlarının gətirilməsinin qarşısı alınıb. Dövlət Gömrük Komitəsi, Tovuz Gömrük İdarəsinin Gömrük Hüquq Pozmalara Qarşı Mübarizə Şöbəsindən daxil olmuş məlumat əsasında Sınıq Körpü Gömrük Postunda Gürcüstan Respublikasından Azərbaycan Respublikasına gələn Azərbaycan Respublikası vətəndaşı Aynur Eyvazovun idarə etdiyi Mercedes markalı minik avtomobilinə gömrük nəzarət həyata keçirilib. Yoxlama zamanı nəqliyyat vasitəsinin salonunun arxa oturacaqlarının altından daraqları ilə birlikdə 3 ədəd müxtəlif markalı pnevmatik tapancalar aşkar edilib. Bundan başqa sürücünün oturacağı altında olan qara paltelin torbada 20 ədəd üzərində 9 mm patronlar, şəffaf paltelin paketə bükülmüş vəziyyətdə 400 ədəd metal qırmalar, 3 ədəd pnevmatik silah üçün nəzərdə tutulmuş qaz balonları və 2 ədəd gözyaşardıcı qaz balonları gömrük nəzarətindən gizlədilmiş şəkildə aşkar edilərək götürülüb. Tovuz Gömrük İdarəsi əməkdaşlarının həyata keçirdiyi digər əməliyyat nəticəsində küllü miqdarda dərman preparatlarının ölkəyə gətirilməsinin qarşısı alınıb. Sınır körpü gömrük postunda Gürcüstan Respublikasından ölkə ərazisinə keçmək istəyən Azərbaycan Respublikası vətəndaşı Elçin Məmmədovun idarə etdiyi Mercedes markalı sərnişin avtobusuna gömrük nəzarət həyata keçirilib. Yoxlama zamanı həmin nəqliyyat vasitəsinin qabaq sağ təkərinin üstündə yerləşən saxlanc yerindən ümumilikdə 887 konvolyutda 11714 ədəd həblər və 4 adda 1590 ədəd dərman preparatları gömrük nəzarətindən gizlədilmiş şəkildə aşkar edilərək götürülüb. Faktla bağlı cinayət işi başlanıb, müvafiq istintaq araşdırmalar davam edir.